Son 2 ildə lazımi tibbi avadanlığın alınmasına 100 milyon manatdan çox pul ayrılıb. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev xidmətlər zərfinin təqdimatına dair tədbirdə bu barədə məlumat verib. Bildirib ki, biz yola çıxanda 20 özəl tibb müəssisəsi ilə müqavilə bağlanmışdı. Bugün bu müəssisələrin sayı 100-dən çoxdur. Həkimlərin əmək haqlarında artımlardan da danışılıb. Baxaq. İcbari tibbi sığortaya 744 sayda yeni tibbi xidmət əlavə edilib. Və bundan da tibbi xidmətlərin sayı 3.344-ə çatdırılıb. Bu xidmətlər içərisində dəyəri çox yüksək olan vətər, əzələ, sümük iliyi, böyrək və qaraciyər transplantasiyası əməliyyatları da var. Yenilənmiş xidmətlər zərfinin təqdimat mərasimində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev dedi ki, ölkədə 10 milyon əhalinin hər biri sığortalanıb və gələcəkdə əhalinin dərman təminatının icbari tibbi sığorta çərçivəsində həll olunması hədəflənir. Gələcəkdə biz xidmətlər zərfinə istəyərik ki, dərman təminatları daxil olsun ambulator şəraitdə, bizim xidmətlər zərfində olmayan digər əhaliyə böyük bir yük olan deməli, xəstəliklərimizi daxil edək. Təbii ki, bu hamısı maliyyə bağlı məsələlərdir. Və bizim də ki, maliyyəmiz hər il artır. Kiçik də olsa artır, amma bu da ki, nəticədə vətəndaşın cibindən daha az vəsaitlərin xərclənməsinə gətirib çıxardır. Zaur Əliyev həkimlərin əmək haqlarının artırılması məsələsinə də toxundu. Əvvəl 400 manat civarında olan əmək haqqı 2000 manata dək yüksəlib. Səhiyyə Naziri Teymur Əliyev isə əhalinin geniş tibbi imkanlardan yararlanması üçün yeni qaydaların hazırlandığını dedi. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Azərbaycan Sığortaçılar Assosiasiyası arasında hal-hazırda fəal əməkdaşlıq aparılır və bu sahədə ilkin ümidverici nəticələr artıq əldə olunub. Tibbi sığorta sayəsində qoyulmuş məqsədlərə qısa müddətdə nail olacağımıza tam inanıram. Təbibin icraçı direktoru Vüqar Qurbanov isə dedi ki, icbari tibbi sığorta üzrə xidmətlərin artırılması xəstəxanalara axını çoxaldacaq. Belə olan təqdirdə növbəli poliklinika sistemi tətbiq etmək zərurəti yaranır. Ambulator tibbi xidmətdə həm xəstəxanalarımızda, həm də poliklinikalarımızda gündüz və axşam növbələri üzrə də poliklinik xidmətlər tətbiq edilməsi nəzərdə tutulub. Özəl tibb müəssisələrinə daha çox hansı tibbi xidmətlərlə bağlı göndərişlər verilməsinin statistikası da aparılır. Laborator tibbi xidmətlərin keyfiyyətinin artırılması ilə bağlı olaraq artıq dövlət səhiyyəsinin sisteminə daxil olan tibb müəssisələrindən özəl tibb müəssisələrindən laborator xidmətlərə göndərişlər tam şəkildə dayandırılıb. Məlumat verildi ki, icbari tibbi sığorta üzrə xidmətlər zərfinə əlavə edilən xidmətlərdən 469-u cərrahi əməliyyatlardır. Xidmətlər zərfində 1464 tibbi xidmətin tarifi dəyişdirilərək bazar qiymətlərinə uyğunlaşdırılıb. Xidmətlər zərfindəki tibbi xidmətlərin 56%-nin tarifində artım olub. Turanə Tağızadə, Ələkbər Baxşıyev, ATV Xəbər.